Bölgələrdə, xüsusilə kənd yerlərində qadın sahibkarların sayının artırılması məqsədi ilə yeni məşğulluq mərkəzləri yaradılmaqdadır. Növbəti belə addım Masallı rayonunun Çaxırlı kəndində atılıb. Aqra Kredit və İnkişaf Agentliyinin həyata keçirdiyi kənd investisiya layihəsi çərçivəsində kənddə şirniyyat evi, təndir, xalça, toxuma sexi, İnqubator sexləri fəaliyyətə başlayıb. Yeni fəaliyyətə başlayan təndir evinin açılışında Böyük Britaniya səfirliyinin nümayəndəsi də iştirak edib. Qonaqlar təndir evi ilə tanış olaraq burada istehsal olunan məhsullardan dadıblar. Qeyd edək ki, 2018-ci ilin martından əsası qoyulan qadın qruplarının sayı hazırda 28-ə çatıb və bu şəbəkədə 335 qadın bir arada fəaliyyət göstərir. Bu qruplardakı qadınların fəaliyyəti aqrar məşğulluğun artırılması layihəsinin, yəni qısaca olaraq Amal ideyasının yaranmasına xüsusi rol oynayır. İnsanların özünün təşkilatlanması və kənd yerlərində özlərinə məşğulluq fəaliyyətlərinin yaradılması üçün çox mühüm bir addımlardır. İlkin görünüşdən bu balaca bir biznes olsa da, amma bunun əhəmiyyəti çox böyüdü. Çünki ümumilikdə mən sizə bildirmək istərdim ki, qadın qrupları təşəbbüsü vasitəsilə bugünkü gün çox qısa müddət keçməsinə baxmayaraq artıq 335 nəfər daimi işlə təmin olunmuş. Bugün burada ilk dəfə mən çox ləzzətli şeylə yemişəm, çörəklə və şirinliyyətlə. Bu kənddə, bu rayonda çox ləzzətlidir və bunun üçün çox məmnunum. Amma bundan başqa mən bugün önəmli iş görmüşəm, önəmli iş qadın inkişaf qrupların işi görmüşəm və mənim üçün bu qrupların işi çox müsbət, çox önəmlidir. Çünki qadınların həyatda rolu çox önəmlidir və daha güclü olmalıdır. Biz burada təndir çörəyi bişiririk, kürə çörəyi bişiririk, şirniyyatlar zakas götürüb bişiririk, ləvəngi zakas verirlər, toylara, mərasimlərə bişiririk. Qısa müddət ərzində planlı şəkildə özlərinə 17 biznes qurmuş bu kənd qadınlarının nümunəsindən Aman layihəsinə qoşulan gənclərin faydalanacağı istisna edilmir. Cəbir Məmmədov, Səs TV, Masallı.